Hesab edirəm ki, sərt karantin rejimi daha 2 həftə uzadılmalıdır. Belə olan təqdirdə yoluxma hallarının artım dinamikasını dayandıra, son 2 gündə virusa yoluxanların sayında müşahidə olunan müsbət dinamikanı qoruyub saxlaya bilərik. Bunu millət vəkili Azər Kərimli deyir. O, yoluxma hallarının artmasını insanların məsuliyyətsiz davranışı ilə əlaqələndirir. Keçən həftə yenidən gücləndirilmiş deməli karantin rejimi elan olundu və son günlərin dinamikası onu göstərir ki, karantin rejiminin sərtləşdirilməsi yenə də müəyyən dərəcədə yoluxanların sayının azalmasına son günlərin rəqəmi bilirsiniz ki, bir neçə gün bundan əvvəl 590-a çatmışdı hətta bu rəqəm, amma dünənki rəqəm 534 rəqəmi göstərir ki, artıq yoluxanların sayı azalır və ən əsası da yoluxanlarla sağlanlar arasındakı fərq azalır. Yəni sağlanların sayı artır. Karantin rejiminin sərtləşməsindən sonra bu dinamika hesab edirəm ki bizi vadar edəcək ki biz bu karantin rejimini bir az da uzadaq. Yəni ki bu operativ qərargahın qərar verəcək operativ qərargah bunun haqqında. Mən hesab edirəm ki, mənim subyektiv fikrimdir, daha 2 həftə karantin rejimi uzadılsa, bu müsbət dinamikanı saxlaya bilərik. Hətta hesab edirəm ki, artıq sağlanların sayı, yoluxanların sayını üstələyə bilər. Nəzərə alsaq ki, xəstəliyin inkubasiya dövrü 14, hətta 21 gündür, onda 14 günlük sərtləşdirilmiş karantin rejiminin nəticəsini bu həftənin sonunda görə biləcəyik. Millət vəkili xarici təcrübəni nümunə gətirərək, onların əldə etdiyi müsbət dinamikanı sərt karantin rejiminə borçlu olduqlarını deyir. Nəinki Avropada, bütün dünyada ən çox yoluxma hallarının, ən çox ölümlə nəticələnən xəstəliyin hallarının olduğu ölkə İtaliya idi. Avropanın üçüncü ölkəsi, üçüncü iqtisadiyyatı. Və bildiyiniz kimi pandemiyanın başlanğıcında İtaliya ilk növbədə daha çox pandemiyanın virusun daha çox yayıldığı şimal, İtaliyanın şimal hissəsində karantin rejimi başladı və sərt karantin rejimindən istifadə etdi. Amma artıq bütün ölkəyə, nəinki şimala, hətta İtaliyanın canımında da bu virusu yayıldıqdan sonra İtaliyada bütün ölkə üzrə ən sərt karantin rejimi tətbiq olundu. Və səhv etməmsə 2 aya yaxın sərt karantin rejimi gözlənildi İtaliyada və artıq siz də görürsünüz ki, vəziyyət artıq bir neçə həftə bundan əvvəl İtaliyada düzəlməyə doğru gedib. Yoluxanların sayı kəskin şəkildə azalıb, ölüm hallarının sayı kəskin şəkildə azalıb və artıq İtaliya belə deyək, iqtisadiyyatı işə düşməyə başlayır. Millət vəkilləri insanları bir daha sosial məsuliyyətə səslədilər. Qeyd olundu ki, onların karantin qaydalarına riayət etməsi, qoruyucu vasitələrdən istifadəsi nəinki özlərini, həm də bütövlükdə cəmiyyəti qoruyacaq. Heç bir qanun, heç bir qadağa bizim özümüzün özümüzü qoruya biləcəyimiz qədər bizi qoruya bilməz. Şüurlu yanaşaq gəlin bu məsələyə. Dərk eləyək ki, vəziyyət həqiqətən çox ciddidir. Biz burada belə deyim, bir təşviş yaratmaq istəmirik, emosiyalara qapılmaq istəmirik. Amma həqiqət bundan ibarətdir ki, getdikcə həcm böyüyür, getdikcə əhatə dairəsi böyüyür və yaxın gələcəkdə, yaxın aylar, bəlkə il ərzində biz hələ bu bəla ilə yan-yana yaşamaq məcburiyyətində qalacaq. Ona görə də maksimum tələblərə riayət eləyək ki, sağ-salamat bu vəziyyətdən çıxa bilək. Qeyd edək ki, Milli Məclis İnzibati Xətalar Məcəlləsinə dəyişikliyi qəbul edib. Dəyişikliyə əsasən epidemiya əleyhinə rejim, sanitariya gigiyena və karantin rejimləri dövründə fərdi qoruyucu vasitələrdən istifadə ilə bağlı cərmələr 2 dəfə artırılıb.